Prezident İlham Əliyev dövlət qulluqçularının təltif edilməsi haqqında sərəncam imzalayıb. Dövlət qulluğunda səmərəli fəaliyyətlərinə görə bir qrup şəxs 3-cü dərəcəli vətənə xidmətə görə ordeni, tərəqqi və dövlət qulluğunda fərqlənməyə görə medalları ilə təltif olunublar. Gəncə şəhər icra hakimiyyəti başçısının birinci müavini Elnur Rzayev dövlət qulluğunda fərqlənməyə görə medalına layiq görülüb. Daha bir sərəncamla Süleyman İsmayılova isə əməkdar dövlət qulluqçusu fəxradı verilib.